Şehitlerimizi ilgili şahı olsun. Onların kısası alındı. Ona göre de Şöyle mücadele sokak değil, gidelim buraya. Her tarafa sökün. Sökün orada. Sok git. Biz şagirdlerimizle beraber Ağcabəli şəhər 1 sayı tam orta məktəbi müəllimi, Bəhrə müəllimə ve şagirdleri Şəhidlər Xiyabanını, Qəhrəmanlar Parkını yad eləməyə gəldik. Yani gəlişimizin həmişə gəlirik biz Şəhidlər Xiyabanını yad eləməyə. Ama bu dəfəki gəlişimiz tam başqa xarakter daşıyırdı. Yani mən Şuşada olduğum, işğal altından azad olunmuş Qarabağımızı ziyarətə getmişdim. Füzuli, Şuşa, Laçın, Həkəri çayı, İsa bulağı, Cıdır düzü müəllim kollektivlərimizlə yad elədik, ziyarət elədik və oradan çox həm sevinçli, sevinçli olduq, həm kədərləndik. Ona görə sevinçli olduq ki, Qarabağımız azaddır və kədərləndik, şəhidlərimizin qanı, müqəddəs qanı tökülən torpaqdan olduq. Özümə borç bildiyim, oradan İsa bulağından gözəl İsa bulağının torpağını götürdüm, Şuşa torpağı götürdüm. Cıdır düzündən gözəl çiçəklər topladım və özümə söz verdim, həm də borç bildim ki, gəlin Şəhidlər Xiyabanını ziyarət eləyəm və onların üstünə torpaqları tökəm və onları göz aydınlığı verəm ki, sizin qanınız yerdə qalmadı. Bu bizim müqəddəs borcumuzdur. Təsadüfən Rafil müəllim də Şəhidlər Xiyabanına gəlmişdi və biz onu da gördük, o da bizlə sağ olsun qəbul elədi, bizlə şəhidlərin üstünə torpaq tökmək, gül qoymaq mərasimində iştirak elədi. Çox təşəkkür edirəm bugün üçün, bugünü bizə yaşadan şəhidlərimizə Allahdan məqamlar uzaq olsun deyirəm, qazilərimizə Allah can sağlığı versin, Ali baş komandanımızın Allah canı sağ eləsin.